Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Ukraynanın NATO-ya üzvlüyü məsələsi gündəmdə deyil. ANS Press-in məlumatına görə bunu Polşanın Xarici İşlər Naziri Radoslav Sikorski deyib. Onun sözlərinə görə Ukrayna üçün Rusiya tərəfdən heç bir təhlükə yoxdur. Biz Ukraynanın Avropa Birliyinə üzv olduğu təqdirdə Rusiya tərəfdən heç bir təhdid görmürük. Ölkənin NATO-ya üzv olması məsələsi gündəlikdə yoxdur, deyə nazir bildirib. Radoslav Sikorski həmçinin qeyd edib ki, Rusiya Ukraynada vəziyyətin düzəlməsini istəyirsə, rəsmi Moskva Ukrayna sərhədindən separatçıların və silah axının qarşısını almalıdır. NATO Rusiya ilə qarşı durmadan ehtiyat edir və Ukraynanı üzvlüyə qəbul etməyə hazır deyil. Ölkə az xəbər verir ki, bunu Ukrayna Prezidenti Volodymyr Zelenski Avropa Birliyi Neft Telekanalına müsahibəsində bildirib. Ukrayna NATO qarşısında diz çöküb yalvarmayacaq. Ukraynanın üzvlüyə qəbul etməyə hazır olmadığını anlayandan NATO-dan soyulmuşam, Volodymyr Zelenski bildirib.